Demek sınav nömrə 30, sınav nömrə 30, test nömrə 6. Bağlayıcılarla bağlı bir şey sualdır. Sonra növbəti. Sual 7 zamanlarına bağlı bir şeydir. Sual 8 söz önüdür. Sual nömrə 9 sifət nəzərinə, sifət və zərfinə bağlı bir şey, yəni logikaldır, yəni tərcümə lazımdır. Sual nömrə 10. Sual nömrə 10. Passive voice-dəki deyil cümlələrin eyniyi seçin. Passive voice-dəki cümlələri deyil seçin. Sual nömrə 11. Biraz çox böyüdü, kiçildim mi? Deyir ki, doğru variantı seçin. Neyse, deyir doğru variantı seçin. Nə ilə bağlı olduğunu özünüz müəyyən etməlisiniz. Sual nömrə 12. Diyaloqla bağlı bir sual dedi. Sual nömrə 13 sual cümləsidir. 14 səhv antonim cütlüyünü soruşur. 15-də isə ekvivalent sualdır. Biz kiçildək. Bax bu cümlənin, bax bu cümlənin nəyin soruşur sizdə? Ekvivalentini soruşur. Biraz hətta böyüdüm. Kiçildim. Bu cümlənin nəyini soruşur? Ekvivalentini soruşur. Sonra gəldik sual nömrə 21. Təbii ki, quantifiers-lə bağlı bir şeydir. Biləcəyiniz bir şeydir. Sonra 22. Do by make-lə bağlı bir sualdır. 23. Negativdir. Negativdir deyil. Düzgün negativ cümləni seçin. Cümlələri seçin. Və gəldik 24-cü sual. 24-cü sual. Özünüz müəyyən etməlisiniz nə ilə bağlı olduğunu. 25-ci sualda təbii ki, nə deyil? Definition. Aha. Suallar bu qədər oxşayım. İndi biz başlayırıq 6-cı sualdan bir-bir getməyə, izah etməyə. Demək, buyurun, 6-cı sual. Conjunction-a bağlı cavabları yazın. Demək, 6-cı sualda əvvəlcə müəyyən etməlisən, bu nə tipli cümlədir? Bax, deyir ki, bu həkimlər have to find out, tapmalıdırlar. Bir dənə sual verin, nəyi tapmalıdırlar? Bu nə cümləsidir? Tamamlıq budaq cümləsi. Və tamamlıq budaq cümləsi olduğu üçün ikinci cümləni oxuyub sual vermək lazımdır. Gabriel'in allergiyası var. Sual, nəyə allergiyası var? What? Bu qədər. Ya da burada nə eləyə bilərsiniz? Və axırda sözlərini görürsə, to var da. To-nu görürsünüz, doğru mu? Biz nə demişdik? Demişdik ki, zərfliyin sualları söz önündən işlənməz. Zərfliyin sualları bir də söz önündən işlənən nə idi? Veya from-la işlənir, bir veya to ilə işlənirdi. Haradan də haraya. Yəni, why to ola bilməz, how to ola bilməz, when to ola bilməz, veya to ola bilərmi? Olar, amma Gabriella'nın haraya allergiyası var, biraz qəribə səslənir, doğru mu? Gabriella'nın nəyə allergiyası var deyəsən, doğru cavab olacaq, what? Aydındır. Sual olan var? Yoxdursa, gəldi növbəti suala baxaq. 7-ci sual. Zamanlarını bağladıq. Buyurun, vaxt getdi. Demək, test nömrə 7-də, yəni burada by the time zamanlarına bağlı bir şeydir. By the time burada bağlayıcımızdır. Zaman bağlayıcımızdır. Və demiş ki, bu dağ cümlə nə işlənməz? Dağ cümlə nə işlənməz? Gələcəklər sonra bitmişlər işlənməz. Amma heç onu qoyurum ki, əvvəlcə uzlaşmaya baxsam, has become indiki zaman, started keçmiş zaman ola bilməz. Sonra becomes indiki zaman, had started keçmiş zaman ola bilməz. Sonra nəyə baxacağım? Təbii ki, baxıram, bu dağ cümlə nə işlənməz? Bitmiş zamanda işlənməz. Onda had become variantı yanlışdır. Qaldı C və G variantları indiki gələcək, keçmiş, keçmiş ola bilər. Lakin burada baxsan, my sister, mənim lazım üçüncü şəxsim təkindədir, düzdür mü? Onda üçüncü şəxsim təkindədirsə, bura become yox, nə olardı? Becomes olardı. Üzrə sensor yaxşı işləmir. Normaldır, bura becomes olmalı. Onda doğru variant olaraq nəyi götürürəm burada? Y variantı became, burada sağ tərəfdə də had started, keçmiş, bitmiş zaman. Deyir, bacım də iqtisadçı olana qədər o Amerikada 5 il nədə? 5 il nədə təhsil aldı. Doğru cavab yəm.
təhsil almışdı daha doğrusu. Gəldi növbəti. Sual var mı bağlı? Yaxşı. Gəldi növbəti sual baxaq. 8-ci sual. Demək, 8-ci sual nə ilə bağlıdır? Ya sırf söz önü ilə bağlıdır? Birincisi, demək, bu phrasal verbləri əzbərləmək lazımdır. Məsələn, to be crazy about something, nəyinsə dəlisi olmaq deməkdir. Məsələn, deyək ki, şirniyyatların dəlisidir. Sonra, cop məşğul olmaq, uğraşmaq deməkdir. Bu, with nə işlə? Cop to yox, cop with problems olur. Deyək ki, çətin problemlərə nə iləmək? Məşğul olmaq, cop with olmalıdır. Bəlkə bir dənə belə bir ifadə var, onu yaxatırlayasın. Deal with, o da məşğul olmaq demək, deal with. Deal with-ə bənzəyir. Cop with, deal with-ə elə bir bənzəyir. Yəni, o çeşitlə yazarsan, with-nə işləyəcək. Sonra worry of yox, worry nə olardı? About olardı. Məsələn, worry about olardı. Məsələn, deyirəm ki, don't worry about your family. Ailən barəsində narahat olma. About olardı, bu da yanlışdır. Sonra gəldi növbəti, hər iki bir doğrudur. Növbəti, dördüncü evası, think about future plans. Gələcək planlar barəsində düşünmək. Doğrudur mu? Olar, gələcək planlar varsa düşünmək ola bilər. Sonra object to your proposal, sənin təklifə qarşı çıxmaq ola bilərmi? Olar. Object to nə deməkdir? Etiraz etmək deməkdir. Ola bilərmi? Olar. Cavab nədir? 1, 4, 5. 1, 4, 5. Bu qədər. Gəldi 9-cu suala. Buyurun. Bax, getdi. Demək, 9-cu sual logicaldır, yəni tərcümə lazımdır burada. Deyir, Martinez elə biridir, nəsə bilirsə, ona görə də qrupdakı hər kəs onunla danışmağı xoşlayır. 1. Arrogant, kibirli, məğrur deməkdir, olmaz. Raf, kobud deməkdir, bu olmaz. Sinsiyyə, səmimi deməkdir, amma hostile, düşmən deməkdir, olmaz. Faithful, sadiq deməkdir, ola bilər. Humble, sadə, təvazükar deməkdir, ola bilərmi, olar. Humble'da sadə təvazükar demək, ola bilərmi, olar. Sonra grumpy, deyingən, boşboğaz deməkdir, mənfi sözdür. Ambitious, istəkli, şöhrət pərəst deməkdir. Həm məhvi, həm də müsbət kimi götürə bilirlər, amma olsa grumpy variantı pozur. Sonra open-minded, açıq fikirli deməkdir, pozitivdir. Determined, qətiyyətli deməkdir, pozitivdir. Doğru cavab 3 və 5. Çox xeyir, sözlərə çox diqqət edir, sözlərə oxuyun, oxuyun, oxuyun. Çünki qəbula düşəcək sözlə bağlı sual və söz, siz sözün üzünə baxacaqsınız, söz də sizin üzünüzə baxacaq və heç nə axırda da səhv variantı götürəcəksiniz, körpəşmən evə qayıdacaqsınız. Gəldi növbəti suala baxaq, 10-cu sual, buyurun. Sizdən burada passive voice-dakı cümlələri deyək seçin. Demək, 10-cu sual, 10-cu sual. Passive voice-dakı deyək cümləri seçin. Bu tipli suallarda cümləni nəqli sıraya çevirmək lazımdır. Sual verir çətin olduğu üçün bütün variantları mən özüm yazacağım, yəni yazılı şəkildə göstərmək üçün. Burada mən fikir verirsən, deyək ki, were, those və burada puzzles verir, puzzles. Nə deməkdir? Puzzle-lar. Və fikir verirsən, arada z artıqlı varsa, mən buradakı were-ü gətirir, solda id eləyə bilmirəm. Gəl birdən belə deyim, id elədiyim variant necə olardı, baxın. Məsələn, burada those puzzles desəydim, o puzzle-lar və ortadakı z-ni silsəydim, mən deyərim, o puzzle-lar. Hə, və bu artıq məhsunluq olacaqdır. Cümlə necə olacaq? Deyəcək, olacaqdır bu şəkildə. Deyəcəkdim ki, those puzzles, o puzzle-lar, bu taxmacalar, were solved, həll edildi. Kim tərəfindən? By Kevin. Kevin tərəfindən həll edildi. Baxın, bu şəkildə olsaydı cümləmiz bəli, məhsunluq idi. Were solved, həll edildi. Sıxıntı yoxdur. Amma təəssüf ki, baxırsan, burada arada Z var. Z neyinir orada? İşarə vəziyinlə ismi neyinir? Ayırır bir-birindən. Və cümləmiz necə olur? Those were, onlar nələrdir? Bax, belə olacaq. Those were, onlar nələrdir? Z puzzles, puzzle-lardır. Heç, onlar puzzle-lardır. Cümlə bu şəkildə. Onlar nədir? Puzzle-lardır. Amma necə puzzle-lardır? Kevin tərəfindən həll edilmiş puzzle-lar. Solved by Kevin. Kevin tərəfindən həll edilmiş puzzle-lardır. Burada sual biz nə edir? Feili sifət gedir. Əslində, bu da hardan yaran? Bir dənə budaq cümləniz ol, əslində var. Which were solved? Hansı ki which were solved? Hansı ki həll edildi?
Əslində belə olsaydı məhsul növ olardı. Posa nə eləyə bilər burada bu dağ cümləni? Ve bunlar puzzle'lardı. Hansılar ki which were solved by Kevin. Hansılar ki Kevin tərəfindən həll edib. Bu dağ cümləni qısaldıblar. Yəni which ilə bölü atıblar. Yəni saxlayıblar. Feili sifəti saxlayıblar. Bunlar nələrdir? Daha sonra onlar nələrdir? Kevin tərəfindən həll olunmuş puzzle'lardır. Bunun solve nə edir? Feili sifət gedir. Word'a nədir? Xəbərimiz yoxsa. Məhsul növdümü? Deyil. Məhsul növ olsaydı, yəni yuxarıdakı kimi, yəni Word'dan solve nə olardı? Yanlışı işlənərdi. Yaxşı mı? İndi birinci cümləmizin nəqli sırası necədir? Bax bu şəkildə deyirəm. Onlar Kevin tərəfindən həll olunmuş puzzle'lar. Bu feili sifətdir. Məhsul növ deyil. Ve biri bir yəqin aydındır. Yəni. Yəqin ki aydındır. Ya biri silək, başa silək biri. Keçən ikinciyə baxaq. İkinciyə baxsaq burada yazır ki birinci adamın ağlına ne gəlir burada? İlk ağlımıza gələn variant nədir? Deyirəm ki qonaqların əksəriyyəti qonaqların əksəriyyəti were invited dəvət edildi toya ve cümləni belə tərcümə edirəm. Qonaqların əksəriyyəti were invited dəvət edildi toya sənin qohumlar. Qonaqların əksəriyyəti dəvət edildi toya sənin qohumlar. Peki sənin qohumların tərəfindən dəvət edildi. By your relatives olardı. Qonaqlar nə istəyirdi? Were invited, dəvət edildi. Toya sənin qohumların tərəfindən ya da sizin qohumlar tərəfindən. İndi baxırsan ki, belə bir şey yoxdursa, burada mənim option müptəlinin birisi nə gələcək? Toya dəvət edilmiş qonaqların əksəriyyəti were your relatives gələcək. Sənin qohumlarındır. O cümləyə baxın. Məhsunlar deyil bu. Bunu düzəldim. Ha. Olacaq belə. Most of the guests invited dəvət edilmiş. Bu feili sifət gedir. Hara? To the wedding. Və dəvət edilmiş qonaqların hissiyyəti. Were your relatives. Sizin nəyinizdir? Qohumlarınızdır. Nədir? Sizin qohumlarınızdır. İşte bak, böyle ben görürüm burada. Böyle gördüm. Invited burada ne gelir? Feili sifət gelir. Yaşı metin olması to be'den sonra ne işlenmedi? Verbis işlenme. Burada ne işlenmedi? Your relatives. Yani senin qohumların. Diyelim toya dəvət edilmiş qonaqların hissiyatı. Bu senin neyindir? Qohumlarındır. Metin oldu mu? Olmadı. Bu variantı neyim? Qoyaq kenara. Geldi növbəti. Üçüncü variantı bak. Üçüncü variantı bakırım ki cümlenin sonunda adətən deyil bir sifət verir. Sifət verir deyir ki qarşıdakı to be həmin sifətə aiddir. Ama fikir versen bu dəfə nə vermişik? Sifət yox, zərf vermişik. Very quickly zərfdir, doğru mu? Və onda nəyə diqqət edəcəm? Bu was nəyə aid olacaq? Translate aid olacaq. Və quickly sözünə aid olmayacaq. Və cümlə bu şəkildə olacaq. Olacaq ki, deyəcəksin ki, məqalə, the article, məqalə. Was translated, tərcümə edildi. Kimdən? By them. Onlar tərəfindən necə? Very quickly. Çox cəld bir şəkildə tərcümə edildi. Məqalə onlar tərəfindən cəld bir şəkildə neyədir? Tərcümə edildi. Aha. Buradakı nə? Was nədir? Was translate mənim nəyimdir? Xəbərimdir. Məhsul da bu quruş ödəyir mi? Ödəyir. Yəni was mənim to be'imdir. Translate verb üçündür. Yəni to be üstə verb üçü tapdım mı? Yanaşı tapdım. Yəni məqalə tərcümə edildi. Onlar da necə tərcümə edildi? Cəld bir şəkildə tərcümə edildi. Oldu məhsul da qoydum kənara. Və nəhayət 5-ci də 5 deyim 4-cü. Bu this is the vacuum cleaner gelir. Ama axıra kimi baxmaq lazımdır ki burada nə var? Deyirsən ki bu toz sarandı. Yaz abi. Burada bu dağ cümlənin tərkibində nə var? Məhsul növü var. This is the vacuum cleaner. Toz sarandı. Sonra damda yazın. Which was fixed a week ago, bir hafta önce. Hansı ki de təmir edildi bir hafta önce. Ha, de bu toz sorandı. Yaxşı, bunu koyarım kenara. Buradaki this is koyarım kenara. Bu dağ cümleye bakıyorum. De, hansı ki de təmir edildi. Was fixed. Təmir edildi. Ne zaman? Bir hafta önce. Aha. Bakıyorum burada bu dağ cümleye tersi. To be üstüye verb için yanlış işlenir mi? İşlenir. Tamamıyla düzdü o zaman. De bu toz sorandı. Hansı ki təmir edildi. Bir hafta önce. Bir hafta önce təmir edilmiş toz sorandı. O zaman doğru cevabımız nedir? 4, 1 tane, 3 ve 4. Aydındır. Yaxşı. Sual yoksa gəlin keçək.
11-ci sual baxaq. Bunu biraz çizildim. Biraz da çizildə bilərik. Aha. Nə soruşur burada? Düzgün variantı deyil seçin. 11. Düzgün variantı seçin. Buyurun. Vaxt getdi, buyurun. Demək, 11-ci sual bu mürəkkəb tamamlıq nazarından bağlı bir şeylərdir. O sual tiplərindən biridir. Birincisi burada make'de qayda nə idi? Make'den sonra cansız gələndə, yəni mənası nə olur? Düzəltmək, qurmaq, etmək olurdu. Özündən sonra nə tələb edir? Tulu məsəl tələb edirdi. Baxıram burada. Yazıb ki, burada Karolin, deyirəm ki, gölün sahilində, yanında balaca bir ocaq neynədir? Qaladı. Nə üçün? Nə üçün? Bax, deyir, tuvarım, hörsev, özünü qızdırmaq üçün. Bir de sıxıntı yoxdur. Bir doğru. Bir doğru. Gəldiyində ikinciyə baxaq. İkinciyə baxıram ki, was made, yəni mürəkkəb tamamlığın məcbur növündən sonra adətən nə işlənməlidir? Deyir, to işlənməli. Yəni, bu, Karolin məcbur edildi. Nəyə məcbur edildi? Paltarlarını askıdan asmağa məcbur edildi. Yəni, iki feyin arasında nə işlənməlidir? Burada to işlənməlidir. Ya da mürəkkəb tamamlığın məcbur növündən sonra to işlənməlidir. Yəni, düşünməyin, make-dən sonra sadə işlənib, söyləyir. Make-dən sonra sadə məsələ işlənmək üçün gələk ortada nə olsun? Tamamlıq olsun. Burada sadəcə iki feyin yanaşı işlənmək üçün arada nə işlənməlidir? To işlənməlidir. İki yanlış. Sonra baksana üçüncüye. Karolin de müşahit ettiği ve müşahide ettiği. Neyi müşahide ettiği? Pershing izlediğini müşahide ettiği. Kimin? A man with dark hair. Qara saçlı bir kişinin. Qara saçlı bir kişinin. Dostunu izlediğini müşahide ettiğim. Bakın observe hansı kat görüyor? Düşünüyorum, düşünüyorum hansı kat görüyor? İkinci kat görüyor. See the, hear the, watch the, notice the, observe the. Bunlar hansı kateqoriyaydı? İkinci kateqoriyaydı. Özlərinə sonra ya sadə ya da aynıcılı işlənir. Baxırım, işlənir mi? Pursing izlədiyinidir. Aynıcılı forması işlənir. Deyir, Karolin qara saçlı bir kişinin dostunu izlədiyini müşahidə etdi. Yaxşı, ya da gördü də deyə bilərsiniz. Eyni şeydir olsun. Yaxşı, demək üçüncü variantımız nədir? Doğrudur. Gəldi növbəti. Növbəti, dördüncü varianta. Dördüncü varianta baxsan ki, Advice hansı kat görədir? Üçüncü kat görədir. Özündən sonra baxın, tamamlığımız var mı? Var. Her friends. Deyir, o dostlarına məsləhət gördü. Nəyi? To leave the city, şəhəri tərk etməyi məsləhət gördü. Və özlərini xilas etməyi məsləhət gördü. Dostlarına da iki dənə şey məsləhət görüb bu insan. Dostlarına iki dənə şey məsləhət görüb. Bir şəhəri tərk etməyi, bir də özlərini xilas etməyi məsləhət görüb. Və onda belə çıxır ki, ənlə də bu bağlanırsa, ənlə də bu bağlanırsa. Nədir bu? Həmciz tamamlıq. Dostlarına iki dənə şey məsləhət görür. Şəhəri tərk etməyi və özlərini xilas etməyi. Və ənlə də bağlanırsa bu nədir? Həmcizdir. Və həmciz olanda demişdik ki, üçüncü kateqori fellərdə tunu bir dənə əvvələ yazırsan, qalanları nə yazsın? Sadə formda yazsın. Və ikinciyə nədir? Burada to save themselves yazmağıza gərək yox denir. Sadəcə yazarız, save them servis olsaydı düz götürərdim. Gəldik 5-ci variantə baxaq. 5-ci variantə baxalım. So görmüşəm, yəni sinin keçmişidir. Özündən sonra ya sadə ya da aynıcı məsələ tələbidir. Standing burada aynıcı feilimdir. Bəs ortada işlənən nə gedəcək burada? Ortada işlənən ise of mənim tamamlığım gedəcək. Caroline gördüyü xəbər tərəfdən şoka düşmüş dostlarını, yəni xəbərə görə şoka düşmüş dostlarının nə etdiyini gördü. Standing dayandığını, motionless yani hərəkətsiz dayandığını, otağın mərkəzində hərəkətsiz dayandığını neylədi gördü. Yani xəbərə görə şoka düşmüş dostlarının otağın mərkəzində hərəkətsiz dayandığını gördü. Sizdən sonra nə işlətdim? Aynıcılığı məsələ işlətdim. Amma sadə də işlədə bilərdim. O zaman doğru cavab 1, 3 və 5-ci variantıdır. Aydın deyəcəm. Yaxşı. Yaxşı, keçdik növbəti suala baxaq. Növbəti. 12-ci sual dialoqla bağlı bir şeydi. Buyurun. Bax, getdi. Yaxşı, 12-ci sualda dialoqla bağlıdır. Yəni, dialoq deyəndə, yəni yuxarıdakı, məsələn, bu cümləyə qarşılığını aşağıda verəcəm. Və ardıcıllıq söhbətlərində diqqət edin.
Veya da bu cümlənin cevabın buradaki aşağıda verəcəm. Yəni paralel şekilde cümlələrə devam edin. Yani. Ve bir tane fikir versin, fikir versin. Birinci cümlemiz ne de? I have never ridden a motorbike. Mən heç vaxt ne eləməmişim, motosiklet sürməmişim. Baxın cümlə nədir? İnkardır. Və aşağıdakı da nə olmalıdır? İnkar olmalıdır. Doğru mu? Onda baxırım ikinci variant. So have I variantı nədir? Səhvdir. Qalan hamısı ola bilər. Gəldin ikinci tərəfə. İkinci tərəfə baxsın cümləmiz nədir? Lakin mən istəyirəm öyrənmək. Velosiped sürmək. Özür istəyirəm. Mən öyrənmək istəyirəm ki, onu motosiklet sürmək öyrənmək istəyirəm. Ve cümle baksın pozitifse aşağıda ne olacak? Pozitif olacak. Yani burada pozitifse aşağıdaki cümle ne olacak? Pozitif olacak. Bu yes. Ama şimdi bakıyorum variantlara bakıyorum ki A variantında so I do yazılma ne olmalıydı? So do I olardı. Bu variant səhvdir. So 4, 5. variantda so I do yazılma ne olmalıydı? So do I olardı. So do I olardı. Bu da yanlıştı. Yani quruş yani so do I da so I do deyil. O zaman variant olarak ne kalır cəmiyyəli? İki tane variant kalır ki, I want as well. Mən də öyrənmək istəyirəm. So do I elə mən də öyrənmək istəyirəm. Yaxşı mı? Cəmi iki tane variantımız nədir kalır? Və birinci səhvdən olsa inkar verməlidir. Haven't you? Və ya da neither have I deyə bilərəm. Doğru cavab nədir? 3 və 4. Aydın da. Yaxşı. Sual yoxsa keçək növbəti sual. Geldi 13. sual. Buyurun. Vaxt getdi. Demek sual nömrə 13-də nə dedi? Ki, altına xətt çəkilmiş ifadəyə sual verin. Nə bu altına xətt çəkdiyimiz? Secret, sir. Deyirəm ki, Robert ona sirri deməli oldu. Nəyi sirri? Demek ki, sirrə sual etsin, what deyəcəm, doğru mu? Əmrinsə, yəni sirrə nə deyəcəm, what deyəcəm. Vot olmayan variantları rahatlığına silə bilirəm ki, bu bizə nə lazımdır? Vot olan variant lazımdır. Nə idi? Bu üç variantdan biri qalır. Və baxıram ki, xəbərimiz nədir? Had to tell deməli oldu. Had to nədir? Modal fiil. Və modal fiilin sual və inkarı nəyə üzərir deyə bu had to modal fiilini. Yəni, ümumiyyətlə, bütün modal fiillərin sual və inkarı özlərinin üzərsə belə, have to-nun sual və inkarı köməksi fiilini üzərdir. Have to da do ilə düzəldiyi halda, had to isə keçmiş olsa did ilə düzələcək. Doğru mu? Sən belə bir şey deyə bilməzsən. Götürərsən had ilə to-nu ayırıb belə sual verə bilməzsən. İngilisində have to, has to, had to bunlar ayrılmazlar. Hətta need to ayrılmazlar. Yaxşı mı? Yəni have you to, nə bilim, had you to, has you to belə bir şeylər ola bilməz. Özə has he to olardı nəysə. Belə bir şeylər ola bilməz. Yəni bu feilləri ayırmaqla sual verilməsi. Yani bunlar sual və inkar nə ilə düzəlməlidir? Do, does, did ilə düzəlməlidir. Yani bu variant başdan sonra burada Y variantı bir dənə səhv bir şey yazıblar. Had told. Had told keçmişmiş zamanda. Ama yuxarıda fikir versin, keçmişmiş zaman yoxdur axı. Sadəcə bunu elə bir özlərindən yazıblar ki, yəni sırf sizi çaşdırmaq üçün. Yuxarıda keçmiş zaman, yəni keçmişmiş zaman bir şey var mı? Yoxdur. Yani bu variant nədir? Yanlışdır. Sonra qaldı nə variantı? D variantı qaldı ki, did have to. Yəni have to sual nəyə verirdin? Did nə verirdin? What did Robert have to tell her? Robert ona nəyi deməli oldu? Doğru cavabımız nədir? D variantı. Sual var. Yoxsa keçək 14-cü sual. Buyurun. Bax getdi. Demek 14. sualda bizden səhv antonim cütlüyünü soruşur. Birinci başlısının prudent. Prudent ehtiyatlı veya tədbirli demektir. Careless isə diqqətsiz demektir. Yəni ehtiyatlı biri, diqqətsiz biri. Ne oldu antonim? Conceal gizlətmək demektir. Reveal isə aşkara çıxarmaq demektir. Ne oldu antonim? So, initial ilkin başlanğız demektir. Final isə son demektir. Yəni son. Yəni başlanğız və ilkin. Final isə son demektir. Antonim. Employed ne demek? İşi olan biri demek. Unemployed neydi? İşsiz idi. Demek employed ne deyil? İşi olan biri demekdi. İşle təmin olmuş biri demekdi. Out of work ne deyil? İşsiz demekdi. Antonim oldu mu? Oldu. Sonra geldi ne? Səhv variantı baxa. Live for ne demekdi? Demişdi go to'ya beraber getmek demekdi. Əslində ne demekdi? Razı olmaq demekdi. Yani getməyin razı olmağa heç bir aidiyyəti yoxdur.
Səhv antonim cütlüyü nədir? Onda D variantı edir. Gəldik 15-ci suala baxaq. 15-ci sualda bizdən burada ekvivalent soruşur. Deyir ki, bu cümlənin ekvivalentini seçin. Görəsiniz deyə bilən bunu burada böyüdüm. Mən də hamı görərəm. Buyurun, bu cümlənin ekvivalenti nədir? Tam, bax getdi. Sual nömr 15-də bizdən nə soruşur? Verilmiş cümlənin ekvivalenti soruşur. Əvvəlcə gəlin cümləmizi oxuyaq. Nə deyir cümlədə? Deyir ki, əgər someone, kimsə disagrees with you, səninlə razılaşmırsa, provide, təmin edə, good reasons, yaxşı səbəblər təmin edə və göstərginə, niyə sən düşünürsən, öz fikrin daha yaxşıdır? Aha. Demək cümlə nə deyir? Əgər kimsə səninlə razılaşmırsa, sən öz fikrinin niyə yaxşı olduğunu düşünməyin barəsindəki yaxşı səbəbləri ona göstərginə. Yəni, təmin edən o səbəblərin niyə düşünürsən ki, öz fikrin nədir, daha yaxşıdır. Cümləz bu şəkildə. İndi baxıram birinci. A-da. When you disagree with someone's idea. Dayanıram burada. Niyə? Çünki deyir ki, əgər sən kiminsə fikri ilə razılaşmırsansa, sən kiminsə fikri ilə razılaşmırsan. Dayanıram. Niyə? Çünki yuxarıda yazmışsa, kimsə sənlə razılaşmırsa deyir. Kimsə sənlə razılaşmırsa. Sən kimin fikrinə razılaşmırsa demir. Deyir, kimsə səninlə razılaşmırsa. O zaman elə başlanğıcdan bu cümlə nədir? Səhvdir. Bizə ekvivalent lazımdır. Yəni, bir var sən kiminləsə razılaşmırsa, bir var kimsə səninlə razılaşmır. Yuxarıda yazıb, kimsə səninlə razılaşmırsa. Sonra gəldik B variantı. No matters how good reasons you provide. Deyirəm ki, fərq etməz nə qədər, sən nə qədər yaxşı səbəblər göstərsən belə, sən nə qədər yaxşı səbəblər göstərsən belə, there is always someone, deyir, burada bir şəxs olacaq səninlə razılaşmayan. Deyir, sən nə qədər yaxşı səbəblər göstərsən belə, səninlə razılaşmayan bir şəxs olacaq, yəni. Amma yuxarıda ondan bəhs eləmir ki, yəni səninlə razılaşmayacaq şəxs olacağından bəhs eləmir, deyir. Əgər deyir, kimsə səninlə razılaşmırsa, sən ona fikrinin niyə yaxşı olmalısı barəsində səbəblər göstərginən. Demirə kimsə sənlə razılaşmayan biri olacaq həmişə. Elə bir şey demir. Bu variantdə nədir? Səhvdir. Ekvivalent deyil. Gəldik C variantə baxıram ki, as long as müddətincə deməkdir. Deyirəm, sən yaxşı səbəblər göstərdiyin müddətsə, niyə fikrinin daha yaxşı olması barəsində? Digərləri səninlə razılaşacaqlar. Amma belə deyim də, bəlkə də razılaşmaya da bilərlər axı. Deyirsən, yaxşı səbəblər göstərdiyin müddətcə digərləri nəyə sənə razılaşacaq? Bəlkə razılaşmayacaqlar. Yuxarıda elə bir şey demir. Demir ki, yəni, sənə yaxşı səbəb göstərdiyin kimsə sənə razılaşacaq. Deyir, əgər kimsə sənə razı deyilsə, ona fikrinin niyə yaxşı olması varsa səbəblər göstər deyil. D variantə baxıram ki, deyir ki, bəzi insanlar həmişə səninlə razılaşmayacaq. Hətta belə, even if nədir, hətta belə, sən yaxşı səbəblər göstərsən belə, yaxşı səbəblər göstərsən belə, səninlə razılaşmayacaq. Amma yuxarıda demirək, kimsə mənlə razılaşacaq, razılaşmayacaq demir. Sadəcə deyir ki, kimsə səninlə razı deyilsə, ona yaxşı səbəblər göstər. Bəlkə göstərəndən sonra razılaşacaq, bəlkə razılaşmayacaq, o bizə bəlli deyil. Amma bu da deyir ki, göstərsən belə razılaşmayacaq, ayrı şeydir. Y variantı baxıram ki, in case halında və ya durumunda. Əgər deyirəm ki, kimsə səninlə eyni fikri, yəni kimsə sənin fikrini paylaşmırsa, offer him, ona təklif elə yaxşı səbəblə, niyə? Öz münasibətimin yaxşı olması barəsində. Doğru cavab yedir. Baxın, bax, cümlə birə-bir eynisidir. Bax, də bura bax, bunları təmizləyə göstərmək. Bax, əgər kimsə səninlə razılaşmırsan, aşağıda yazır ki, in case someone doesn't share your opinion. Kimsə sənin fikri bölüşmürsə, yəni kimsə səndən eyni fikirdə deyilsə, bax görürsən. Sonra burada nə deyib? Provide təmin edə yaxşı səbəblərlə. Providing yerinə burada əvəzləyirsə, offer him good reasons. Ona deyirəm, yaxşı səbəblər təklif elə. Providing yerinə təklif edir yazıb. Və damda da ki, deyir ki, niyə düşünürsən, your opinion is better, öz fikrin nədir daha yaxşıdır?
Burada da opinion yerine yazım nə attitude, münasibətin ya da fikrin nədir daha yaxşıdır. Eyni şeydir, prosto sözlərin sinonimlərini istifadə edir. Deyəcək, kimsə sənə fikri paylaşmırsa, ona öz münasibəti və niyə yaxşı olması barəsində səbəblər, yaxşı səbəblər təklif elə və göstər. Yuxarıda provide yazmışdı, aşağıda offer yazıb. Eyni şeydir. Ekvivalent dediyin, yəni cümləni biraz dəyişərsən, sinonimlərini istifadə edirsən, amma çox da dəyişir, məna cəhətdən çox dəyişikliyə getməməlidir. Cavab olacaq, E variantı. Yaxşı, sual var. Sual yoxdursa etsin, keçək növbəti sual baxaq. 21-ci sual, buyurun, vaxt getdi. Demək, 21-ci sual nədir? Deyir ki, birincidə, if you baskets, nə deməkdir, bir neçə səbət. Bir neçə səbət, yaxşı, if you-dan sonra, biz off-lu birləşmədə demiş, daima demiş, off-a qədər baxmaq lazımdır. Baxıram off-a qədər, if you-dan sonra cəmsim gəlib, gəlib, problem yoxdur. Amma bir neçə səbət banan yox, nə olmadı? Bananlar olmadı. Çünki səbətin içində bir dənə banan olmur axı. Üstəlik bir neçə səbətdir. Bananlar olmalıydı. Bu yanlışdır. İkincisi, belə deyək də, work-ü mən nə kimi verə bilərəm? Əsər kimi verə bilərəm mi? Verə bilərəm də. Əsər kimi necə sayılan isim kimi qəbul edirdim də. Deyirəm ki, belə maraqlı bir əsər demək mümkündürmü? Mümkündür. Deyirəm, belə maraqlı bir əsər. Such an interesting work. O zaman ikinci doğru işarələsin. İki doğru. Gəldi üçüncü variantə baxsa. A great many, a good many. Bunlardan sonra necə isim gəlir deyə? Sayılan cəmsim. A great many, a good many. Bunlardan sonra necə isim gəlir? Sayılan cəmsim. Gəlib mi? Gəlib. Burada nədir? Issues, məsələlər. Deyirəm, bir xeyli vacib məsələ və də vacib məsələlər cəmsim gəlmədi. Və bunlar da kitabda harada vardı? Kitabda səhv edəmişsən, 59-cu səhifədə ya da 58-də var idi. 58-də idi sən. Baba, sayılan cəmsimlər işlənən miqdarı göstərir. Bax, bunları mütləq yenib gedim təkrarlayın. Əgər bilmirsənsə, gedib təkrarlayın. Fiyudu, efiyudu, sonra bax, vayda, bax, yaxşı ilaçdı. Bax, fiyudu, efiyudu, bozdu, severaldı, numerosdu, many-di, a great many-di, a good many-di. Bunlar ancaq özlərindən sonra necə isim tələb edir? Sayılan cəmsim tələb edir. Yəni, bunlardan sonra ancaq və ancaq necə isim işlənir? Sayılan cəmsim işlənir. Bunda üçüncü variant doğrudur. Yaxşı ilə onu göstərdi. İndi bax, dördüncü variantə gəldikdə bax, dördüncü variantə bax, several-dan sonra necə isim işlənməli idi? Necə isim işlənməli? Several-dan sonra ancaq sayılan cəmsim işlənməli. Nə deməkdir? Bir neçə deməkdir. Onda burada several hour yox, several hours olardı. S sorun olardı, apostrof olardı. Bir neçə saatlik nə? Fasilə gedərdi, yanlışdır. Sonra gəldi 5-ci variantda. 5-ci variantda ofun qabağına baxacağım. Burada mənim cozy, burada mənim rahat sifətimdir. Means mənim ismimdir. E də means aiddir. Nə deməkdir? Rahat bir vasitəsi. Yazıda yazsa demişdi ki, İsim dərsində səhifə 16-da demişdi ki, təkcibə cəmi eyni olan isimlər. Hansılardır? Ship-di, deer-di, fish-di, swine-di və aircraft-di, means-di, species-di və series-di. Means-in təkcibə cəmi nədir? Eyni olan isimdir. Yəni, sadə təkcibə cəmiyin haradan başa düşə bilərsən, qabağını E yazsam bir vasitədir, yazmasam artıq vasitələr deməyir. Yəni, burada E means deyirəmsə, nədir? Söhbət bir vasitədən gedir. A cause means, yəni, rahat bir vasitəsi. Nəyi? Daşımanın rahat bir vasitəsi. Doğrudur mu? Doğrudur. Və nəhayət 5-ci, 6-cı da nə yanlışdır? Such many fruitful ideas ola bilməz. İngilizcə such many ifadəsi yoxdur. Nə var idi? So many, so much var. Yəni, such many, such much ifadəsi nə də yoxdur. Such-dan sonra yeganə işlənən miqdar göstərisi nə idi? A lot of idi. Doğru cavab 2, 3, 5. Sual var, yoxdursa kesin növbəti sualım. Gəldi 22-ci suala. Do və make ilə bağlı sualdır. Vaxtınız getdi, buyurun. Sınav, sual 22, belə deyəm, sınav deyəm, sorry. Sual 22-də, make ilə do ilə bağlı bir ifadə. Bunu bilməkdən ötürü, təbii ki, hər şeydən öncə. Sənin əvvəlcə bu sual yazmalı. Bu make-li ifadələri əzbər bilməli lazımdır. Yəni, əzbər deyilən bir şey qeyri-real bir şeydir, amma oxumalısan. Oxuyanda ən azı yadda qalır. Məsələn, indi qayıdıram bu suallara. Spit yazıb. Spit nədir? Çıxışdır. Çıxışı nə eləyərsən, hazırlayarsın da.
Make a speech olur. Make a speech. Var mı burada? Bir de var. Nitq söylemeye veya çıkış hazırlamak diyebilirsen. Make a speech olacak. Yani do a speech olabilmesi. Make a speech olacak. Bu var ya ne değil? Yanlış. Bu ciddi. Sonra növbəti. Someone a favor. Favor yaxşılıq deməkdir. Kiməsə yaxşılıq etmək deyəcəksən. Etmək. O do ilə işlənəcək. Do favor. Bak, burada olmalıdır. Do a favor. Ne deməkdir? Yaxşılıq etmək. Demək, do ilə işlənəcək. İkincisi, make yox. Nə olmalıdır? Do işlənməlidir. Bu getdi. Sonra make a proposal. Təklif hazırlamaq və ya təklif etmək. Deyə bilərəm mi? Deyərəm. The make a proposal, make ifadələrin içərisində olmalıdır. Make a report, make a speech. Olmasa belə yenə eyni mənə gəlir. Deyə var. Make an offer, suggestion, proposal. Bunlar hamısı üçü dənə təklif demək. Yəni təklif etmək yəni aslında nə deyil? Gəlir. Aşağıda bu variant nə də doğrudur? Make a proposal, təklif etmək. Sonra arrangement görüş təşkil etmək. Arrangement-da make nə işləməlidir? Make arrangement olmalıdır. Görüş özü istəyir, şey, düzəliş etmək deməkdir. Və nəyisə səliqə salmaq deməkdir. Make arrangement. Ve burada make arrangement. Ne deməkdir? Düzəliş etmək deməkdir. Görüş appointment deyil, sorry. Make an appointment, yəni geleceğim şey onda deyil. Make an appointment ne deməkdir? Vaxt təyin etmək və görüş təyin etmək deyə bilərsiniz. Sonra gəldi ya da üçdə deyil, randevu təşkil etmək. O həmin şeydir. Yəni burada nə olmadı? Make arrangement olmadı. Yəni düzəliş etmək. Make arrangement olmadı. Bu variant getdi. Sonra make research olmaz. Research do ilə işlənir. Do research olur. Baxın. Do research. Nə deməkdir? Araşdırma etmək. Do research. Bu variant nədir? Səhvdir. Sonra make an attempt, make an effort. Bunları hər halda az çox bilərsiniz ki, cəhd eləmək deməkdir, make ifadədir. So do progress yox, make progress olmalıdır. Yəni inkişaf etmək. Bu da yenə make ifadənin sənəsi də var. Yəni, nədir? Make progress olmalıdır. Baxın burada. Ve burada make progress. Nədir? İnkişaf əldə etmək və ya tərəqqi etmək də deyə bilərsiniz. Yəni burada do progress yox olmalıdır. Nə? Make progress. Bu variant nədir? Səhvdir. Sonra make a bonfire, tonqal qalamaq. Yani nədənsə nəsə qalırsan tamamilə düzdür. Bu da doğrudur. Doğru cavab sualı 3, 6, bir də 8. Yəni qısaca sən bunları oxumadan bu sualı yazmağın biraz qeyri-mümkündür. Yani. Qeyri-mümkün səslənir. Yaxşı mı? Növbəti gəldi, o bir suala baxaq. Negatifle bağlı bir sualdır. Buyurun, vaxt getdi. Demek sual 23'de indi negatif cümleler bizden soruşur. Birincisi, biz böyle bir şey demişik. Bir sadə cümlede bir tane inkar işlenir. Bazen tələbələr burada birinci variantı iki tane inkar diye çıxırlar ama hiç düşünmürler ki iki tane fərqli cümle var. Burada niye ve nasıl inkardır? Burada nasıl izah inkardır? Baxın görün cümlede iki tane ayrı cümle var. O burada white mübtədəmdir, consumes xəbərimdir. Burada he müptadəmdir, isn't allowed xəbərimdir. İki dənə fərqli cümlə var da yəni burada. Yəni bir dənə bir cümlədə iki inkar işləmiş. Yəni iki fərqli cümlənin ayrı-ayrı inkar ola bilərmi? Ola bilər. Yəni problem deyil, burada sıxıntı yoxdur. Bu da prosto mənası nədir? They white heç vaxt istifadə etmir nəyisə. Sonra burada təyin müdaxiləsi. Yəni bundan sonraki açıqlayır nəyisə istifadə etmir. Hansı nəyisə istifadə etmir? Ona istifadəsinə icazə verilməyən şeyi heç vaxt istifadə etmir. Yəni ona istifadəsinə icazə verilməyən şey heç vaxt nə edir? İstifadə etmir. Düzdürmü? Düzdür. Yəni problem yoxdur. Yəni. Birinci doğru. Gəldi ikinciyə. İkinci deyir ki, White had no money or no or olanda nə demişdi? Hər iki tərəfdə artikl olan olmadı, düşməli idi. Or kredit kart olardı. Yəni no or varsa hər iki tərəfdə artikl olmadı, düşməli idi. Yanlışdır. Sonra üçüncüye bakıyorum. Burada ne problem var? Problem ondan ibaret ki, inkar var. Bir de boz end var. Aha. Demişti ki, boz inkar cümlede işlenir mi? İşlenmez. Boz inkar cümlede işlenmez. Yani ona göre bu variantta məhz buna göre səhvdir. İkinci de üçüncü variant seçiyorum.
Gəldik dördüncü variantda. Dördüncü variantda baxıram, unless özü nə yaradır? İnkarlıq yaradır. Əgər yox deməkdir. Özündən sonra ikinci inkar yazmazsan və baş cümlədə yaza bilərsən. Yəni tərcüməsinə baxırım ki, white deyirəm daha uzun oxumasa, daha uzun oxumasa o riyaziyyat imtahanından keçə bilməyəcək. Nəsə qəribə səslənmədi nəsə. Daha uzun oxumasa imtahandan keçməyəcək. Bəlkə daha oxumasa imtahandan keçməyəcək. O daha oxuması mənası bizə biz nə verəcək? Sorry. Niyə verəyəm dedi. O daha oxuması mənası bizə nə verəcək? No longer verəcək. No longer nə deməkdir? Daha heç deməkdir. Bərabər nəyə? Not any longer-ə bərabərdir. Not any longer-ə. Nə deməkdir? Daha heç deməkdir. Və mən burada durum no longer yaza bilməyəcəm. Niyə? Çünki anlı sözü inkar yaradır. Və əvəzində mən nə yaza bilərəm onda? Any longer yaza bilərəm burada. Yazaram burada any longer. Deyirəm ki, why daha oxumasa imtahanına neyinəməyəcək? Keçməyəcək. Yəni beşinci. Beşinci də baxıram burada inkarı bizə nə yaradır? Hard yaradır. Deyir ki, why de düşünür, yox düşünmür. Nəyi düşünmür? Qəbul edəcəyini, satış departamentindən gələn dəvəti qəbul edəcəyini deyir, düşünmür. Hard nə yaratdı? İnkarı yaratdı. O zaman 5-ci variant doğrudur. Gəldi növbəti. 6-cı varianta baxaq. 6-cıda da nə deyir? Notu neynəmişik? Keçirmişik, ismin qabağında yazmışıq. Yadda saxlayın ki, not ismin qabağında da işlənə bilər, əvəzin qabağında da işlənə bilər. İşlənəndə mənasında olur, heç mənasını verir. Məsələn, not a student in other courses. Demiş, başqa kurslardakı heç bir tələbə məntiqdən 50 bal toplaya bilmədi. Başqa kurslardakı heç bir tələbə. Yəni, notu ismin qabağına yazanda mənası olur, nə? Heç bir. Problem var mı? Yox, deyən. Demək, nə doğrudur? 1, 5, 6-cı variantlar nədir? Doğrudur. Sual var bura kimi? Yoxsa keçək nə növbəti sual baxaq. Ya bunu keçirdim. Sual neyle bağlı olduğunu özünüz tapmalısınız burada. Özünüz müəyyən etməlisiniz. Buyurun, vaxtınız yetdi. Demək, bu 24-cü uzlaşmayla bağlı bir sualdır. Birincisi de baxırsan ki, demişdik ki, eğer bağlayıcımız or, no or, eyes or, nice or, not only but also olarsa müptəlalar tərkibində uzlaşma nə aparır? Xəbərin yanındakı tərəfinə. Var burada satıcı tək, xəbər tək. Aha, həz yazıb tamamilə doğrudur. Birinci variantımız doğru. Bir de sıkıntı yok. Gəldik ikinciye baxaq. İkincisi de the vast majority of people. İnsanların böyük əksəriyyəti. Və biz belə bir qayda demişdik ki, a majority of, minority of'dan sonra cemsim, cem haber işlem. Bunlar da ümumiyyətlə bir qaydan bir tane təşkil etsə, bak, a number of, a group of, a crowd of, a range of, a variety of, a couple of, majority of, minority of, a proportional, quantity of'dan sonra cemsim, cem haber işlemlerdi. Bunlarda article'ın e, z yazılan bir fərqi yoktu. Lakin bir tane fərqi ne deyilir? A number of deyirik ki, a number of cemsim cem xəbər, z number of olanda isə cemsim tək xəbər olur. Bir de variety deyirik ki, a variety of'dan sonra cemsim cem xəbər, z variety of'dan sonra isə cemsim tək xəbər işlənmelidir. Bir de burada tək xəbərinə işlənən başqa neler var? A collection, the collection ve a herd of var ki, bunlar cemsim tək xəbər tələb edilir. O zaman qaydıram bura testə. Yəni, istəyir a majority of, ya z majority of olasın, fərq eləməz. Yəni majority of'dan sonra cemsim, cem xəbər işlənməlidir. İşlənir mi? İşlənir. Require cemdə işlənir. O zaman ikinci variantımız nədir? Doğrudur. Üçüncüye baxsan ki, belə bir şey demişdi. Yazı yazı isimləşmiş sifət anlaşı. Rich varlıydı. Qabağına z yazanda neyə de z rich? Varlılar gelirdi. Varlılar. Yani varlılar dediğime göre xəbər nə olur? Cemdə has yox olmalıydı burada. Have to olmalıydı. Yanlışdı. Sonra dördüncüye bakacağım. Dördüncü, aha, the variety of yazmışam. Ve fikir verirseniz the variety of'dan sonra cemsim ve haber ne de işlenmeli? Tek de işlenmeli. Yaxşı. Bak, bayaklar ne dedi? Özür dilerim burada dedi. Ha. Bayaklar ne dedi? Dedik ki, e, n, z, e ve z yazılmalı ne de fark edirdi?
Enam bu hafta fərq edir ki, enam of cəmsim cəm xəbər, zinam of cəmsim tək xəbər, evrayt of cəmsim cəm xəbər, zevrayt of cəmsim tək xəbər. Yəni, evrayt ilə zevrayt ilə enam bu hafta kimi yadda saxlasanız, kifayət edir ki, yəni, zevrayt ofdan sonra cəmsim tək xəbər işlənməli idi burada. Afford yox, afford olmalıdır, yanlışdır. Sonra enam bu haftadan sonra demişdi, cəmsim cəm xəbər işlənməlidir. Deyir ki, enam bu small orada sadəcə qrupun balacalığını göstərir. Yəni balaca bir qrup insan, yenə xəbər nə olmalıdır? Has yox, have işlənməlidir, yanlışdır. Və altıncı da isə baxsın ki, to understand life and death, ölüm və həyatı başa düşmək. Və demişdi ki, mübtədiyə to verb ilə başlayırsansa və yaxud da verb ing ilə başlayırsansa bu nə sayılır? Məstər sayılır və məstərin də bundan sonra nə yazsın yaz. Xəbər hər zaman nədə işləməlidir? Tək də işləməlidir, iz olmalıdır. Deyirəm, ölüm və həyatı başa düşmək nədir? Vacib deyirəm, hər insan üçün xəbər tək də olmalıdır. O zaman doğru cavabımız nədir burada? Sadəcə 1 və 2. Sual yoxsa keçək 25-ci sualı. Beşinci sual belə deyir, definition-a bağlıdır. Buyurun, vaxtınız yetdi. Demək, 25-ci sualda nədir? Uzlaşma ilə bağlı. Uzlaşma deyəndə, yəni uyğunluqla bağlıdır, Uyğunluqla bağlı sualdır. Definition tapır. Admit nə deməkdir? Admit iki də mənası. Bir, qəbul etmək. Kimisə içəriyə qəbul etmək. Məsələn, to allow someone to enter a place. Kimisə içəriyə, yəni içəri daxil olmasına icazə vermək. Məsələn, otağında qəbul etmək o anlamda, məsələn, qonaq qəbul etmək və s. o anlamda. İkincisi, convict nə demək? Hə, ikincisi, admitin ikinci bir mənası da var. Nədir mənası var? Nə isə boynuna almaq, məsələn, nə isə qəbul etsən, nə isə boynu alırsan, o mənada da var. Məsələn, ola bilər, bax, sevərin, to agree, razılaşmaq və ya confess, etiraf etmək ki, something is true, nəsə doğrudur, especially unwillingly. İstək, xüsusilə istəksiz bir şəkildə, nə isə boynu bağırsan. Demək, admitin birinci mənası kimsə otaqda qəbul etmək, allow someone to enter a place, kimsə içəri daxılmasına icazə vermək. Bir də ikinci mənası nədir? Etiraf etmək və ya boynunu almaq deməkdir. Etiraf etmək və ya boynunu almaq. Olacaq, agree, razılaşmaq, confess, o da etiraf etmək deməkdir. That, hansı ki, nəyi etiraf etmək ki, something is true, nəsə doğrudur. Xüsusilə unwillingly, istəksiz bir şəkildə, yəni nə isə nəyisə boynu varsa istəksiz bir şəkildə. Biri olacaq bəli, S və D variantları, S və D variantları. İkinci, convict ittiham etmək deməkdir, ittiham etmək. O da olacaq nə? Decide, qərara gəlmək, official, rəsmi olar, in a law court, məhkəmədə. Ki, someone, kimsə cinayətin guilty, günahkarıdır. Nə eləmək? İttiham etmək. Bu olacaq B. Sonra gəldik üçüncüdə. Convince, inandırmaq deməkdir, inandırmaq. İnandırmaq nə olacaq? To cause someone, səbəb olmaq kiminsə, to believe something, nəyəsə inanmasına və ya to do something, nəsə etməsinə nə eləmək? Səbəb olmaq. Yəni, convince nə olacaq? İnandırmaq. Yəni, inandırmaq kiminsə nəyəsə inanmasına və ya nəyəsə etməsinə inanmağına səbəb olmaq, inandırmaq. Olacaq burada nə? İki variant. Yəni, convince inandırmaq deməkdir, amma believe nə deməkdir? İnanmaq deməkdir. Believe nə deməkdir? İnanmaq deməkdir. C, D, B, Y variantları edir. Sual var bundan bağlı. Yoxsa dayandırım videonu.